Allah qoysa. Günün, günün xəbərdə düşdü bunlar. Bu gün bilirsiniz hansı gündür? Niyə bilmirsiniz? Bu gün konstitusiya günüdür axı. Sizin bağladığınız nikah o konstitusiya ilə qorunur. Təzə bəyənin bu günün konstitusiya günü olduğunu bilmirsiniz. Xoşbəxt olun. Kim insanınızdan istifadə edə bilirsiniz? Sizi də patronla aparacaqlar. Yollar bağlıdır. Nikaha daxil olmaq üçün yollar bağlı olduğuna görə belə gəlin məcburdur ki, piyada yolla sadəsin. Hal-hazırda sadə şovumuz var. Heç nədə gedə bilmirlər, bəlkə aparasız onları. Yolu bax. Bağlıdır. Hadi qoy gəlsin evlasına qədər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.